gün sərbəst güləş üzrə dəfələrlə Respublika çempionu olmuş biləsuvarlı İqbal Aslanlının doğum günüdür. Yaşasaydı 24 yaşı olacaqdı. Atası deyir, İqbalın ən böyük arzusu Olimpiya çempionu olmaq idi. Amma yetişdiyi şəhidlik məqamı ondan da uca oldu. Cəmi 23 yaşı vardı İqbal Aslanlının şəhadət zirvəsinə yüksələndə. Təkcə şagird, tələbəlik ömrü yaşasa da mərd böyümüşdü, qorxmurdu, çəkinmirdi heç nədən. Atasından keçən idman həvəsi hələ uşaq yaşlarından onu sərbəst güləş üzrə dəfələrlə Azərbaycan çempionu adına qədər yüksəldir. 2019-cu ildə Bədən Tərbiyəsi və İdman Akademiyasını bitirdikdən sonra İqbal həqiqi hərbi xidmətə yollanır. Cəbhə xəttinin Göranboy rayonundan kəşfiyyatçı kimi xidmətə başlayan İqbal Aslanlı elə o vaxtdan düşmən tapdağında olan torpaqlarımızın yağlardan təmizlənməsi üçün döyüş əmrini səbirsizliklə gözləyirdi. Tərxis olmasına cəmi 3 ay qalırdı ki, vətən müharibəsi başlayır. 25-də, 24-də gündə danışırdı. Elə zəng eləyib danışdı, nənə necəsiz? Sağ ol, gülə-gülə özü də. Dedim, ay oğlum, sən mənim bal-balamsan axıdı, gülürdü elə həmişə. Deyir, nənə, narahat olma, darıxma, az qalıram, gələcəm. Bugün onun anadan olan günüdür, həmişə sürpriz eləyərdi o. Mənim öz ad günümü də mənə sürpriz eləyərdi. Bugünkü günü Allah onu o dünyada onun cənnət məkanı eləsin. Məzarını ziyarətə gələn onun 5 ən yaxın şəhid dostunun valideynləri, komandirləri, silahdaşları, kəşfiyyatçı manqa komandiri, kiçik çavuş İqbal Aslanlının yüksək döyüş ruhunun, vətən sevgisinin ölməzliyindən ağız dolusu danışırlar. Döyüş başlayan günlərdən də həmişə öndərdə olub, ön sıralarda gedib, ikinci qrupla döyüşə girdi. Birin 27-si, 28-i günü döyüşdü, 29-u günü qəhrəmancasına şəhid oldu. Minamyot mərmisi yanlarına düşdü. Əkbər Hüseynov, Halkun Leydinət Təhməzov, Elzamin və İqbal. Biz fəxr edirik ki, elə bir yiğit qəhrəman oğluyla eyni sırada, eyni döyüşdə döyüşmüşük. Qəhrəmanımızın 24 yaşına hədiyə olaraq ailə üzvlərinin evlərinə yaxın ərazidə inşa etdirdiyi xatirə guşəsinin də açılışı oldu. Nəfis tərtibatda işlənən guşə İqbal Aslanlı ilə yanaşı Biləsuvar rayonundan vətən müharibəsində şəhidlik zirvəsinə yüksələn 69 şəhidin şəkli yer alır. Xatirədir bizim üçün. Ən azından ürəyimizi soyudurub onu görəndə. Onun arzusu Olimpiya çempionu olmaq idi. Ancaq nəsə bu dünyada qismət olmadı. Ancaq elə Olimpiya çempionu olsaydı da mənə bayraq gətirəcəkdi, elə indi də bayraq gətirdi. Əksinə bu bayraq ondan ucu oldu. Şəxsən mən özüm, yəni Olimpiya çempionluğundan üstün sayıram o bayrağın gəlişin. Bugünlərdə, bugünkü gündə də mən də öz balamdan fəxr edirəm, oğlumdan fəxr edirəm. Qeyd edək ki, şəhid kiçik çavuş, kəşfiyyatçı manqa komandiri İqbal Aslanlı ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə, şücaətə görə medalları ilə təltif olunub.